Salamlayırıq. Axşamınız xeyir olsun, əziz tamaşaçılarımız. Axşamınız xeyir olsun, Cavid, Şəhriyar, qonaqlarımız və studiyada əyləşən qonaqlar hamınızı salamlayırıq. 37 dərəcəlik Dubai şəhərindəyik. Biz bugün və bizim üçün maraqlı gəldi. Görəsən, bıx şouya xarici dövlətlərdə münasibət necədir? Baxırlar, baxmırlar və bu münasibətlə biz gəlmişik Dubaya. Və istərdim ki, bax, yerli turistlər və yaxud da xaricdən gələnlərdən biz bir müsahibə alaq. Görəsən, onlar bıx şouya baxırlar, yoxsa yox, hello. Salam əleyküm, axşamın xeyir. Nə var, nə yox? Ha, Azərbaycanlıdır və yox, xariciyəm, qarışdırdım. Yox, Azərbaycan dilində danışırsan. Ki, xarici dildə danışırsan, sən xarici dilində danışırsan. Qarışdırdın deyə. Hə, ola bilər indi ləhcələrimiz oxşardı. Və bıx şouya baxırsınız yoxsa yox? Əlbəttə baxıram. Bıx şouya mən düz 4 ildir mən bıx şounu izləyirəm. Burdan salamlayıram, Şəhriyarı salamlayıram, Nanəni salamlayıram. Super, siz əcdasınız. Mən həmişə sizi izləyirəm. Aydındır. Və Nanənin nə aidiyyatı bu? Nanə ilə Şəhriyar da gör neçə ildir bir yerdə aparırlar. Baxıram, keçən həftə də qonaq idiniz da Bozbaş Pictures. Cavid Dörsənsən, adın Cavid Dörsən. Siz deyəsən zarafat edirsiniz, yoxsa? Yox, qardaş, sən zarafat edirsiniz. Qardaş, canlı yayımdır. Bu nanə apar, nanə başqa veriliş aparır. Ay ki, qarışdırırsan, sən bir dənə get, dəqiqləşdir. Nanə ilə Şəhriyar aparır o veriliş, mən baxıram. Yox, salamlayıram. Ola bilər, siz qarışdırmışsınız ATV-nin verilişlə. Neysə, qardaş, get bax, get bax, görəsən, Cavid. Sən yaxşı olansın, sənə baxırıq biz. Sağ olun, çox sağ olun. Ola bilər, indi səhv salıb tamaşaçımız verilişləri qarışdırıb. Bax, orada taksi sürücüsünü görürəm mən istəyirəm yaxınlaşaq o taksi sürücüsünə. Ya Pakistanlı olacaq, ya da Hindistanlı. Bax, bunu bəri başdan deyirəm, çünki Dubayda sürücülərin əksəriyyəti ya Pakistandan da, ya da Hindistandan. Hello, mister. Pek. Where are you from? Pek artık kya he? Hindistandandı, görürsünüz, mən dedim axı. Cibakarta niyə hədə bəs nə Hindistan? Tibira pek artık kya he? Adır bu, in, lakit, taksit, rahvek. Soruşdum ki, ümumiyyətlə ATV telekanalına baxır, yoxsa yox, bıx şouya münasibəti necə? Dedi ki, əladır, superdir, belə saxlayın, belə davam edin. Bu ki, kartın nə qanəsən bıx şou? Bıx şou, əlkələ külkinin talqəhə, əkələ hütumtə bıx şou, Cavid ən... Şəhriyar. Şəhriyar, açca, açca. Cavid və Şəhriyar da tanıyır, ona öz salamlarını çatdırır və deyir ki, biz Hindistanda ailəlikcə izləyirik, Nepaldandır bizim taksi sürücümüz və qurtama ikisini yani, ya oradanısın, ha? Ləqətəli, laikətli, məhəbbətli yüklihəli cinikə. Deyir, yəni, xoşma gəlir onların zarafatları. Arada məhəbbət mövzusunda toxunurlar, arada sevgidən danışırlar. Bu cərt qorunamasın ya, Azərbaycanı, hello. Dilqələ. Dilqələ. Azərbaycan. Azərbaycan, bıx şov. Azərbaycanı, bıx şov, ləqətə. Məhəbbət eləyirik. Təşəkkürlər, məhəbbət, məhəbbət öz sevgisini bildirdi, məhəbbətini bildirdi, taksi sürücüsü idi. Və istərdim orada şəkil çəkdirən turistlər var, onlara da yaxınlaşaq, görək onların bıx şouya münasibəti necədir. Gördüyünüz kimi, hələ ki tamaşaçılar arasında yalnız və yalnız müsbət rəylər almışıq. Hello, mister. Salam. Azərbaycanlısınız. Yox, yox, biz Slavyanıq. Uruguaydan gəlmişik, Slavyanıq. Slavyan, Slavyan, çox gözəl. Azərbaycan televiziyasındanıq, biz ATV-dən gəlmişik və ATV o bıx şou gedən kanal. Bəli, hal-hazırda siz canlı yayındasın. Ayda, o Cavid Şəhriyar bir yerdə. Bəli, Cavid. Ayda, çox xoşlayırıq o verilişə, hər həftə baxırıq biz o verilişə. Düzdür, indi Şəhriyar tam o döyür, amma Cavid üçün çox xoşumuz gəlir bizim Cavid-dən. Cavid-i hər həftə izləyirik. Yox, bir dəyək, yəni, necə Şəhriyar o döyür? Sən nə danışsan? Yəni, Şəhriyar qardaşımızdır, buratımızdır, laf yaxçıdır, baxırıq. Şəhriyar tam o döyür, Cavid, sənə uğurlar arzulur. Əziz tamaşaçılarımız, gördüyünüz kimi, yəni, biri Şəhriyarın fanatıdır, biri Cavidin fanatıdır. Mən üzr istəyirəm, canlı yayımdayıq, mübahisə eləməyin, çox xahiş edirik. Bu qardaşım, bir dəyək, sən bıx şounəm Cavid Şəhriyar, Bozbaş, Bozbaş Pictures-ə baxın. Hər şəmbə günü 23:00-da. Bozbaş Pictures! Nə bilim, qoşuluram, mən də qoşuluram. Şəhriyar və Cavid, söz yenidən sizdədir. Yenidən sizə öz salamlarımızı çatdırırıq və demək istəyirik ki... Bozbaş Pictures! 23:00 hər şəmbə günü. Bıx şou... Sağ olun. Bıx şou... Çevirin kanalı, çevirin.